Her şey güzeldi. Minnettarım hörmətli prezidentimiz və xanımına. Yaradılan şəraitlə bağlı bütün əhali, buranın cəmaatı, yəni hamısı çox şad olublar. Bu şəraitdən yararlanırlar. Yəni, uşaqları gəlir, oynayırlar, gözəl vaxt keçirdilər. Mən də gördüyünüz kimi öz ailəmlə buradayam. Yəni, bundan öncə buranın şəraiti bərbad idi. Zəbt olunmuşdu bu ərazilər. Prezidentimiz gəldi, özü gördü, nəzarət elədi. Öz tapşırıqlarını, göstərişlərini verdi və burada gözəl qış parkı salındı. Və hamımız Alatava, Şamaxın qərəsində yaşayan cəmaat adına hamısının adına təşəkkür edirəm. Minnətdarıq. Yaradılan şəraitə görə sağ olsunlar. Parkın açılmasına yaxınlıqda yaşayıram. Alatavada, ikinci Alatavada Allah köməkləri olsun. Allah canlarına sağlıq versin, gəlirik. Pensioner adamıq, gəlirik, dincəlirik. Çox gözəl. Bunu belə deyəndə ki, bura park salınır. İnan ki, hamı sevindi bu şəhərətinə. Deyirdilər, buranı satacaqlar, ev tikəcəklər, neyəcəklər. Bu yaxşı ki, olmadı, park salındı cəmaat üçün, əhali üçün yaxşı oldu. Allah köməkləri olsun, Allah canlarına can sağlığı versin. Gəlirik, dincəlirik uşaqlarla, yoldaşımızla gəlirik, nəvələrlə. Çox razıyam, belə şəraitlər yaradırlar millətlərə yaxşı. Köməklik göstərirlər, bir dincəlmə parkı açılıb bu, hər nə desən dəyər bu. Yaxşı şərait yaradırlar, bir burada yox, hər yerdə mən görmüşəm, yaxşı parklar salınır, yaxşı dincəlmə yerləri. Yolüstü keçidin açılışında möhtərəm prezident gəldi, açılış elədi, çöndü baxdı, bura nədir? Dedilər, heç nə kimlərsə tutub burada nəsə tikirlər, necə yəni tikirlər, kimdi tikirlər? Bu ilin axırına qədər, keçən ilin axırına qədər bu cəmaata hədiyə olsun, bura meşə park olmalıdır. Bizim həddəl qalırıq, deyirəm, nəvələrimizi gətirək, qoy burada oynasın. Kim yarattı? Möhtərəm prezident yarattı. Xalq üçün yarattı. Amma bura nə qədər xarç çəkildi, nə qədər burada texnika gəldi, nə qədər mən burada olan adamam. Ay, hamı deyirdi, bu nədir? Ay, belə cənnət yarattı. Gözəl, gəzirik, dolanırıq, açılan gündə gəlmişdim, indi də gəlmişəm. Necədir şərait? Çox yaxşı, çox gözəl. Allah saxlasın sizi. Qabaq yadıma gəlir, burada barı var idi yolun qırağında. Dərfat gündə idi bura, zibilli idi. Sonradan qəşəkdə baxırıq, özümüzün ürəyimiz açılır. Çıxırıq, düşürük bura, istirahətimizi edirik, qalxırıq yenə evimizə, işimizə. Mən bu binanın sakiniyəm, bu gözəllik üçün prezidentimizə ancaq təşəkkür edirik. Çox sağ olsun, bizim üçün, yaşlı adamlar üçün, uşaqlar üçün çox gözəl şərait yaratdı. Ancaq təşəkkür edirik, ancaq təşəkkür edirik. Çox sağ olsun. Buranın əvvəlki şəraiti nəzərdə? Əvvəlki şəraiti göz qabağında idi, zəbt olunmuş sahə idi. Biz ancaq kənardan baxıb elə bil, ancaq narahatçılıq hissəliydi, səliqəsiz görünürlük, şükür. Çox gözəldir, uşaqlar da hər hərəkət edəcək, yaşlılar da biz hərəkət edəcək, ancaq təşəkkür edək. Valla, buranı belə parça-parça, bölüm-bölüm hörmüşdülər. Bura bir eybəcər bir yer idi. Allah kömək olsun cənab prezidentin, o körpünün açılışı ilə əlaqədar olaraq haradansa gördü buranı, maraqlanıb və diqqətindən yayınmayıb, Allah ömrünüzün eləsin ki, bizi üçün gözəl belə bir şərait yarattı. Sağ olsun, sağ olsun valla, çox sağ olsun ki, gözəl belə bir şərait yarattı. Az zaman içərisində gözəl şərait yarattılar, sakinlərin istirahəti üçün.
Əvvəllər bura demək olar ki, çox baxımsız idi. Əvvəllər belə deyək də şəraitsiz bir yer idi. Qısa zaman içərisində bu cürə yaranmağı, bu cürə şəraitin qurulmağı inanılmazdı. Biz də bunu çox sevinclə qarşılayırıq. Hər birimiz əmək olan hər bir şəxsə minnətdarıq.